Təsəvvür edin ki, bir dostunuz səfərdən qaydarkən sizə hədiyyə olaraq bir kitab gətirmişdir. O həmin kitabı yüksək səviyyəli mütəxəssis tərəfindən yazıldığı üçün çox tərəflidir. Şübhəsiz ki, siz bu kitabı başdan sonu yox, hər bir cümlə, ifadə, hətta kəlmələrini də diqqətlə oxuyacaqsınız. Dərk etmə çətin olan cümlələr üzərində bəzən saatlarla düşünərək ondakı məna və məfhumları anlamağa çalışacaqsınız. Çünki bu əsərin müəllifi adi bir insan yox, böyük bir alimdir və o mənasız bircə söz də işlətməz. Əksinə sizə desələr ki, bu kitab zahirən gözəl olsa da, onu yazan savatsızdır. Şübhəsiz ki, siz bu kitaba ciddi yanaşmaz, anlaşılmayan cümlələri isə müəllifin savatsızlığı ilə əlaqələndirərək heç bir əhəmiyyət verməzsiniz. Varlıq aləmi də böyük bir kitabdır və hər bir mövcud da onu təşkil edən bir kəlmə və ya cümlədir. Allahı tanıyan hər bir fərd üçün bu dünyanın bütün zərrələri diqqətə layiqdir. İmanlı bir insan təvhid işığında xüsusi bir maraq hissi ilə varlığın sirrini araşdırır. Bu da dünyavi elmin və biliklərin inkişafına kömək eləyir. Çünki o, bu nizamın yaradıcısının sonsuz elmin və qudretə malik olduğunu və bütün işləri hikmət əsasında etdiyini anladığı üçün dünyanı daha dərindən öyrənərək sirlərini dəşk etməyə çalışır. Amma materialistlər varlığın şüursuz təbiət tərəfindən yaradıldığını düşündüklərinə görə onun sirrlərini öyrənmək araşdırmaq üçün heç bir səbəb görmürlər. Əgər bəzi materialist alimlərin çəşkələri olubsa, bu da ona görədir ki, onlar Allahı qəbul edirlər, lakin onun adını təbiət qoyurlar. Çünki onlar təbiətin işinin nəzm, hesab, proqram əsasında olduğunu qəbul edirlər. Beləliklə, Allaha inanmaq elmin və biliklərin inkişaf vasitəsidir. İnsan çətinliyə düşüb özünü müşküllər qarşısında zəif və aziz hiss etdikdə, Allaha iman olun dadına çatıb ona güc verir. Allaha etiqadı olanlar özlərini heç zaman tənha və güclü hiss etmirlər. Məyus olmur, zəiflik və çaresizlik hissi duymurlar. Çünki Allahın qudratı qarşısında bütün çətinliklər asan və yüngüldür. Bu insanlar Allahın lütf, himayə və köməyinə arxalanaraq çətinliklərlə mübarizəyə qalxır, var gücləri ilə səy şey göstərib çətinliklərə qalib gəlirlər. Bəli, Allaha iman insan üçün ən böyük dayaqdır. Allaha iman bütün müqavimət və dözümlərin mayəsidir. Allaha iman ümid nurunu daim dəblərdə alovlandırır. Buna görə də imanlı şəxslər heç bir zaman intiharə əl atmırlar. Çünki intihar tam ümidsizlik və məyusluqdan, məğlubiyyət hissindən qaynaqlanır. Amma imanlı insanlar nə na ümid olur, nə də məğlubiyyət hiss edirlər. Elə həkimlər var ki, yoxsul bir xəstə onlara müraciət etdikdə nəinki oyunu haqqı almaqda imtina edir, hətta onlara dərman pulu verir, xəstə üçün tələbə istədikdə gecə səhər kimi onun başı üzərində qalırlar. Bunlar Allah pərəst və imanlı şəxslərdir. Amma elə həkimlərə rast gəlirik ki, pul almadan xəstənin üzünə belə baxmır, çünki imanları zəifdir. Mömin insan hər hansı sahədə olarsa olsun, məsuliyyət hiss edir. Öz vəzifəsini bilir, xeyirxahlıq edib düzəşdə gedir. Daim daxilində əməllərinə nəzarət edilən mənəvi bir polisin olduğunu hiss edir. Amma iman və etiqad olmayan insanlar egoist, tələkəli və özünü düşünən olur. Psixoloqların fikrincə Bizim zamanımızda ruhi xəstəlik və rahatsızlıqlar əvvəlki dövrlərə nisbətən artıb. Həmçinin onlar ruhi xəstəliklərin və bir çox psixoloji problemlərin yaranma səbəbinin nigarançılıq hissi ilə bağlı olduğunu bildirirlər. Gələcəkdən nigaran olmaq, ölüm, müharibə, casıblıq, məğlubiyyət nigarançılığı və s. Psixoloqlar deyir ki, insan ruhuna rahatlıq bəxş edib onu nigarançılıqdan qurtaran şeylərdən biri də Allaha inamdır. Çünki insan xoşa gəlməz hadisələrlə qarşılaşdıqda İman hissi bu nigarançılıqların insan ruhuna nüfuz etməsinin qarşısını alır. Mehrəban ruzi verən, bəndələrinin hər bir halından xəbərdar olan, ona üst tutanlara yardım edən və narahatlıqlarda xilas edən Mütəal Allahdır. Məs buna görə də həqiqi möminlər daim rahatlıq hiss edir. Heç bir nigarançılıq onların ruhuna yol tapmır. İşlərin Allah hüsn etdiklərinə görə ziyan da uğrasalar, əvəzinə Allahdan istəyirlər. Hətta döyüş meydanına da gülərüzlə gedirlər. Quran-ı Kərim-in Ən'am surəsinin 82-ci ayəsində buyurulur ki: İman gətirib imanların zülmünə qarşı durmayanlar üçün əminamanlıq vardır və onlar hidayət olunmuşlardır.